فلک پر نور الوب شعبان آیندان، ملک مسرور الوب شعبان آیندان. üçüncü اختر برج ولایت، üçünde bu ayın tapdi veladat. Hüseyin gün tək çıxıb məhvul düzülmət, Mədinə tur olub Şəhban ayında. Gəzər bu rəsmidir ay gün dalıcan, olub yar ol günə bir mah zibak. Yəni ruz çarım gəldi səqqa, gözəl mənşur olub Şəhban ayından. İki gün şovqnə güldi Mədinə, çatıb növbət İmam Sacidinə. Beşinci gün şərəf verdi zəminə, cəhan məqtur olub Şəhban ayından. Bu ayda kainat oldu münəvvər, işıqlandı bütün şəhri Peyyəmbər. Gəlib şəhri Peyyəmbər, yəni Əkbər adı, mənzur olub Şəhban ayından. Tapıb Şəhban ayında fəxri milad, Hüseyin o Əkbər o Abbas o Səccad. Olub Mehdi cəmalından cəhan şad, qəm ondan dur olub Şəhban ayında. Salavat yoxdur. Allahümme salli ala Muhammed ve ağlı Muhammed ve əccil fərəcəm. Qasam eşqi Evliyaya, bizim eşqimiz Hüseyndir. Gedə başda gər fənaya, bizim eşqimiz Hüseyndir. Gələr uxçun ey nəvaya, bizim eşqimiz Hüseyndir. O nişahı əş paya, bizim eşqimiz Hüseyndir. De xəlilə ehtikafı hərəmi Hüseyndən öyrəş, botu yıxmağa subaltı qədəmi Hüseyndən öyrəş, gözünü itirmə hatəm kərəmi Hüseyndən öyrəş. Dəmi İsavisi vardı bu dəmi Hüseyndən öyrəş, bax o yar məhləqaya, bizim eşqimiz Hüseyn. Çox gözəldir bu beytlər. Əgər ömrüdə səfa var, o səfa Hüseynə qurban. Gər iradətə bəhə var, o bəhə Hüseynə qurban. O dəbə Hüseynə qurban, şühədə Hüseynə qurban. O rəfə Hüseynə qurban, ulemə Hüseynə qurban. Başın ey bu din rubayan, bizim eşqimiz Hüseyndir. Biri şuro şeyni xoşlar, biri huro leyni xoşlar, biri Kəbədən əl-üzmət, biri qiblət eyni xoşlar. Göz olar əsirə cilvə, Bülədayə deyni xoşlar. Odur sahiban ixlas, hamısı Hüseyni xoşlar. Başın ey bu din rubaya, bizim eşqimiz. Sənin olsa yarın hər kəs, bizə yaridir Hüseyn bəs.
به حسینت حتمازی ساد داه بحث رشته سنکست بحبنیت بنا فاطمه وریب سود اونا مریم مقدس بو بلحده جدی ارشن اوجالب مسیریدن سس دیدی گوزا باش سمایه بیزیم عشقیمیز حسین دیدی آسمانه اگر ایسا دم رهلتله گدیب فاطمه اولی حسین روز ولادتله گدیب چالشور بنای عشقی یخا دشمنان فناس ولی قویماسن یخنسن علم حسین و عباس نقدر وارندی همت نقدر وارندی احساس ده گروه عشقیای بیزیم عشقیمی حسینی آخر بیت آخر بند اخیم بشهریدن بیدن سورد انشاءالله التماسو دعا Dolanıb ölüncə məcnun, dedi çöldə leyli leyli Bəli sən Hüseyn Hüseyn de, ağamız olar gileyli Yıxa qoyma kaxı eşli, bu cuşan zaman əseyli Yolu azmaz ər cavan ki, ola kərbəlaya neyli نظر ایل کربلایا بیزیم عشقیمیز حسینی آقانون او گوزل قدومیده بی سلوات اللهم صل علی محمد و آل محمد بیدنه در سرود دین انشاءالله التماس دعامز بار هیجان گتریب دل و جان حسین چی گویوب قدمین بود جهان حسین یرک گویلردن بونی دا گلدی آقامز شاقه شهدا گلدی یا حسین جانم سنا قربانم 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 بو گوزل balanın dutakim ətəyin duta qoymaz Hüseyn qəm onun ürəyin aparanda mələk fələkə bələyin nə dedilər? Dedilər məhbub xudə gəldin Ağamız şahə şəhədə gəldin Ya Hüseyn canəm sənə qurbanəm Ya Hüseyn canəm sənə qurbanəm Ya Hüseyn canəm سنا قربانم یا حسین جانم سنا قربانم باخور عرش رسول شه اهل یقین جل لایلا یونا دیر روح لمین Yerəqib tə edir bu gün ərşə bərin Niyə şərəfə soqqanə səmə gəldim Ağamız şahə
شهدا گردید آقامز شاهد، شهدا گردید یا حسین جانم سنه قربانم، یا حسین جانم سنه قربانم، یا حسین جانم سنه قربانم، یا حسین عشقی و قلبم باشنا باغلامشم، بیر بلا آدلار ایچیندم آدلی خوشلامشم. O zamandan ki nənəm rozədə gəzdirdi məni, ətəyindən yapışıb hər ətəyini xoşlamışam. Əssalam aləykə ya Əbu Abdillam, السلام عليك يا رحمة الله الواسع، يا باب نجاة الأمم.